Bu da sizə Porsche Panamera E-Hybrid. Maşının belə bir qəşəng bir açarı var. Maşını açırıq. İşıqlarına bak. Qabaq arxa təbii ki LED-lər, özə Porsche-nin belə mükəmməl LED-i. Kanalımıza abunə olmağı və Instagram səhifəmizi izləməyi unutmayın. Bu və bu kimi möhtəşəm maşınlardan istənilən hər növ təzə maşınlardan xəbərdar olmaq istəyirsinizsə, gəlin. Gəlin biz tərəfə. Maşın dizaynı mükəmməl. Çox qəşəng dizaynı var. Təbii ki bu Porsche-də bu belə də olmalıdır fikrimcə. 21-lik disklərdən danışım sizə. Bu nakladkan supportun yaşıl rəngi belə deyək də elektrik olmağına dəlalət edir maşının. Burada head-up display-i görürük biz və keçirik maşının arxasına. Maşının iki dənə belə deyim, benzo bak deyim, nə deyim, stoplar da bunlardır. Biri toknandır bu, o birisi qapağı isə benzinləndir. Bu E-hibriddir, həm hibriddir, həm toknandır, həm də benzindir. Bagajnik ayağından açılır, təbii ki, artıq bu bizdə adət halını alıb ayağından bagajnik açmaq. Çox da geniş olmayan bir bagajnik var, təbii ki, maşının öz sinifinə uyğun bir bagajnikdir. Bağlamaq üçün ayağla bağlanmır, buradan bir dənə knopkası var, basırsan bağlanır. Hopa, qəşəng. Spoiler açılır, bağlanır. İndi gəlin sizə birinci bu arxasını göstərim maşının. Qapıların dördündə də pilisos var. Şah! Maşında pneuma podveska var. Qalxır, yenir. Sürüş rejimlərinə uyğun olaraq. Baxın, arxalarda belə memory paket var, ha kişi. Memory paketi keçdim, ISOFIX-i keçdim, bu gözəl qarış şivirən kəmərləri keçdim, oturacağın dərin möhtəşəm rəngini keçdim. Bura baxın, bunlar da idarə olunandır. Bu hissə idarə olunur, bu hissə idarə olunur. Burada bizim stolçiklərimiz var. Deyən görüm, aça bizim, hə, burada bizim stolçiklərimiz var. Bu hissədə bizim naushniklərimiz var. Belə bir, arxada belə monitorlarımız var. Bütün panel, klima, kondisioner, sirenaların qızdırıcısı, soyucusu, hamısı buradan idarə olunur. Bunlar reflektorlarla avtomatik çıxırlar. Ay, nə istəyirsən, biznes konsol maşınında. Keçirik maşının qabağına, birdən-birə həyəcanlandım. Black piano rənginə bax. Mebel işləmələri hələ demirəm. Memory paket, oturacaqlar təbii ki, yenə idarə olunur. Qızdırıcı, soyuducu. Ondan sonra gəlin oturan maşının içində belə bir elektron panelimiz var. 7 inçli bir dənə monitorumuz var. Zamoka açdıq buradan. Skor sabah. Gəlin buradan media girək. Radio pauza verik. Bütün panel, konsol adamın əlinə rahat olacaq şəkildə düzəldilibdir. Bir dənə buna baxın, baba. Bayaqçı dediyim o. Açıldı, bağlandı. Açıldı, bağlandı. Qiyamət. Bu da qəpik qabıdır. Və belə bir şey. Bu parkin 360 dərəcə kameranı bura qoyublar. Hətta kameranın qabaq arxa kameranın yulmasına kimi var burada. Panorama arxa, panorama qabaq. Bu da panorama arxadır. Bu maşının yuxunun pərdələridir. Bu isə yuxu açır. 12 voltluq şarjımız var, Type-C var burada. Bir dənə wireless charging qoysaydılar, əla olardı bura. Təbii ki, Porsche-nin saatıdır. Baba, Alcantara-ya bax, of! Maşının drive modları var burada. Həm E-Power-dır, həm hibriddir. Sport və Sport Plus. İndi biz bunu Sport Plus-da xoddayacaq maşını. Bir dənə maşının səsinə baxın. Vəssalam. Belə edirik. Bir dənə va. Oxay. Gördün. Baba. Hə, nə istəsən daha? Bu da sizə Porsche Panamera E-Hybrid.